Mingəçevirdə İqtisadiyyat Nazirliyi yanında Əmlak məsələləri dövlət xidməti və Mingəçevir şəhər icra hakimiyyətinin birgə təşkilatçılığı ilə torpaq və əmlak idarəçiliyinə həsr edilən zona müşavirəsi keçirilib. Müzakirədə Mingəçevir şəhərinin, Yevlaq və Ağdaş rayonlarının yerli icra hakimiyyəti orqanlarından məsul əməkdaşları Bələdiyyə nümayəndələri iştirak ediliblər. Əmlak məsələləri Dövlət Xidmətinin rəis müavini Elçin Yusubov tədbirdə çıxış edərək, Dövlət Başçısı tərəfindən təsdiq olunan inkişaf strategiyalarında müəyyənləşdirilmiş hədəflərə nail olunmasında ölkənin potensial imkanlarından əsas elementi kimi qiymətləndirilən torpaq ehtiyatlarının səmərəli idarə edilməsinin təşkilinin və torpaq münasibətlərinin tənzimlənməsi mexanizmlərinin təkmilləşdirilməsinin xüsusi əhəmiyyətini vurğulayıb. Müzakirədə torpaqların və dövlət əmlakının idarə edilməsi, istifadəsi, onların mühafizəsinə nəzarət olunmasa, dövlət əmlakının və torpaq sahələrinin icarəyə cəlb edilməsi, bələdiyyə torpaqlarının fiziki və hüquqi şəxslərin mülkiyyətinə və ya icarəsinə verilməsi ilə bağlı rəy vermək işləri, elektron baza xəritələrinin işlənməsi barədə məlumat verilib. Bildirilib ki, Mingəçevir, Yevlax və Ağdaş rayonları üzrə ümumi lilikdə 208.795 hektar ərazidə torpaq və üzərindəki daşınmaz əmlakçılar barəsində mütəssəslə kadastr məlumat bazası yaradılıb. Ə, əsas məqsədimiz ondan ibarətdir ki, yerli idarəçilik orqanları ilə iqtisadiyyat nazirliyinin də əmlak məsələdə dövlət xidmətinin torpaqların idarə edilməsi, qorunub saxlanması və səmərəli istifadəsi ilə bağlı mümkün olan bütün tədbirləri birgə planlaşdıraq, sıx əlaqələr şəklində öz fəaliyyətimizi davam etdirərək və nəticəsi də nə olur? Nəticəsi də o olur ki, iqtisadiyyatın çox vacib sahəsi olan aqrar sahədə inkişaf yaranır, məhsul istehsalı təmin olunur. Torpaqlardan o şəxslər istifadə etməli ki, onlar həmin torpaqlardan iqtisadi cəhətdən səmərəli istifadə edəylər. Məhsul istehsalı istər əkinçilik, istər heyvandarlığı məhsulları yaradırlar bu da bizim ölkəmizin iqtisadiyyatına töhfələr verir. Həmçinin tədbirdə torpaq qanunvericiliyinin pozulması hallarının qarşısının alınması və aradan qaldırılması istiqamətində aidiyyəti dövlət orqanları ilə birgə fəaliyyətin genişləndirilməsi, təsirli tədbirlərin görülməsinin vacibliyi diqqətə çatdırılıb. Sonda müsahibədə torpaqların səmərəli istifadə edilməsi, bu sahədə nəzarət tədbirlərinin gücləndirilməsi ilə bağlı fikir mübadiləsi aparılıb. Təkliflər dinlənilib, əməkdaşlıq istiqamətləri müzakirə olunub.